Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Artıq payız gəldi, məktəblər başladı və uşaqlarımızın çantasına nəsə yığırıq hər dəfə yeməyə, tənəffüslərdə. Baxın, bu cürə bir kurabiyə tərifi vermək istəyirəm sizə. Çox asandır, tez hazırlanır, doyumcudur, həm də faydalıdır. Fındığınız varsa fındıq, qoz, kişmişdən istifadə edə bilərsiniz. Və mən fındığı mütləq qovurmağı tövsiyə edərdim. Qovurun və qabığını çıxardın. Fındığın özünün də, yağının da faydası çoxdur və tez hazırlanan reseptimi sizinlə paylaşım. Tez yer açıram özüm üçün. Qabıma 1 stəkan yağ, 1 stəkan şəkər tozu, 1 stəkan qatıq, üzərinə 1 paket qabartma tozu əlavə edəcəm. İstəyə görə vanil əlavə edə bilərsiniz. Mən əlavə etmədim, lakin mən darçın əlavə eləmişəm. Bir balaca haşiyədən qırağa çıxım, çünki mən şəkəri bir azıcıq, deməli, hardasa stəkanı dolu yox, stəkanın başından bir iki barmaq aşağı əlavə elədim ki, darçın əlavə edəcəm. Darçının da şirinliyi var. Sizdə də elə bir istək olsa, şəkəri biraz azaldarsınız. Darçını da əlavə elədim. İndi 4 stəkan un lazımdır bizə. 3 stəkanını dalbadal əlavə eləyib qarışdırıram. 4-cünün isə yarısını əlavə eləyin. Xəmirinizi qarışdırın. Ehtiyac varsa digər yarısını da əlavə eləyərsiniz. Baxın, xəmirimiz bu cürə alınacaq. Bərk deyil, gördüyünüz kimi. Və fındığı üyütdüm. Üzərinə də 1-2 çay qaşığı şəkər tozu əlavə eləyirəm. Qarışdırıram. Burada şəkər tozun əlavə etməsəz də olar. Və uşaqlar üçün eləyiriksə, bu fındığı ilə xəmirin içinə qatsanız daha yaxşıdır. Çünki üstündən oxalanıb, üstlərinə, partaların üstünə tökülməsin deyə. Və indi bir yumurta sındırıram. Yumurtanın ağından istifadə eləyə bilərsiniz. Mən burada həm ağını, həm sarısını işlətmək istəyirəm. Və yumurladığım xəmiri həmin yumurtanın sarısı ilə ağının qarışığını ancaq üst tərəfini batırım. Çünki altını da batırsanız tavanıza yapışacaq və ya lap kağız da qoysanız kağıza yapışacaq. Ancaq üst hissəsini yumurtaya batırın. Ona görə nəlbəkiyə tökün. Mən kasadan boşaltmadım, elə kasadan istifadə elədim. Və bu cürə fındıqla şəkərə batırırıq. Yenə də təkrar edeyim, altını batırmayın. Nə fındığa, nə şəkərə, nə yumurtaya. Çünki yapışacaq və yanacaq. Ona görə bu cürə batırırıq və sobanı artıq 180 dərəcəyə salıb qızdırırıq. 25-30 dəqiqəyə bişir. Valla, mən də yenə də 25 dəqiqəyə artıq tam qızarmışdı. İndi ekranda da görəcəksiniz. Hətta 6 da qızarmışdı. Ona görə 20-25 dəqiqə deyirəm. Amma sizin sobanızdan yenə də xəbərim yoxdur. Mən ancaq öz sobama görə deyirəm. Diqqətli olun, baxın, hazırdırsa çıxardım. Və buyruq qalsın bir azıcaq. Soyusun, yığırıq qabımıza. İndidən hazırlayanlarınız olsun. Suallarınız varsa yazın. Diqqətli olun ki, yandırmayasınız. Və sizə boluğuzu bərəkət, can sağlığı arzulayıram. Şərqə xanımdan bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə, like etməyi, paylaşmağı yadınızdan çıxarmayın. Xudafiz!